Dövlət Sərhəd Xidmətinin bir qrup əməkdaşı tərəfindən sui-qəstə məruz qalıb. Silahlı baskın nəticəsində qollarına damdal vuraraq dənizə atılıb. Kanalımıza müraciət edən Pirallahı rayon sakini Rasim Ağayevin nümayəndəsi bildirir ki, Rasim Ağayev Xəzər dənizində balıqçılıqla məşğul olurdu və 2021-ci ilin noyabr ayında Dövlət Sərhəd Xidmətinin bir neçə nəfər işçisi tərəfindən silahlı hücuma məruz qalıb. Şikayətçi deyir ki, daha sonra onun qollarına qandal vuraraq dənizə atıblar. Onlar bununla bağlı aidiyyatı qurumlara müraciət etsələr də nədənsə heç bir tədbir görülməyib. Vətəndaş kanalımız vasitəsilə ölkə başçısı İlham Əliyevə müraciət edərək onların işinə ciddi baxılması və günahkarların cəzalandırılmasını xahiş edir. Daha ətraflı şikayətçinin öz dilindən işdi. Deməli, bu 5 nömrəli xəstəxanadan da çəkilişimiz Ağayev Rasim Babaoğlu haqqında və Allah rəhmətinə sakini. Ağayev Rasim Babaoğlu bir də xatırlatmaq istəyirəm ki, sizlərə Xəzər dənizində qanunlu şəkildə balıqçılıqla məşğul olub, ailəsini də saxlamaq balıqçılıqla saxlayıb. Yəni, bir parça çörəyini balıqçılıqla saxlayıb. Noyabr ayında, qışın oğlan çağında Dövlət Sərhəd Xidmətinin bir qrup əməkdaşı tərəfindən sui-qəstə məruz qalıb. Silahlı baskın nəticəsində qollarına damdal vuraraq dənizə atılıb. Qardaşı ilə birlikdə ailəlidir, bir uşağı var, üç uşağı da qardaşındadır. Deməli, qayığı götürərək, apararaq bu vətəndaşı ölüm əyağını qoyublar. Digər başqa bir qayıq əgər rast gəlməsəydi, bu vətəndaşda sui-qəst nəticəsində məhvolac edib. Bir ailənin iki evladı. Bu iş hal-hazırda getdi prokurorluğa. 3 ay mülki prokurorluğa atdılar. 3 ay bir başqa prokurorluğa atdılar. 3 ayda hərbi prokurorluğuna uzatdılar bu işi. Oldu 9 ay. 9 aydan sonra məhkəməsiz bu işi bağladılar. Və bir xeyli mücadilədən sonra hərbi prokurorluğundan bildirdilər ki, biz Dövlət Sərhəd Xidmətinə bata bilmirik, ora girə bilmirik o idarəyə. Çünki Elçin Quliyevin prezident ailəsinə qohumluq əlaqələri var. Nə istəyirsiniz, eləyin. Biz dəfələrlə Mehriban xanıma, cənab prezidentə məktublar yazdıq. Və bizi 10 gün, 15 gündən sonra Fuad Ələsgərovun mavini qəbul elədi. Onun deməyindən elə bir çıxdı ki, geçsin boyuna ip atsın, atsın özlə. Mən inanıram ki, bu çəkilişi dövlət başçısımız, digər adiyyatı orqanlar görəcəklər. Bu vətəndaşı, bu yetim yesiri bu hala salmaq olmaz. Ən azından ölkədə qanunlar işləyir. Mən cənab prezidentə müraciət eləmək istəyirəm ki, əgər bu evlatlarınızdan birini bu hala salsaydılar, siz susardınız, suskun qalardınız, nə reaksiya verərdiniz? Və gedirəm ki, hərbi prokuror, üzrünü tutan bunu hərbi prokurorluğa. İndi də ölkədə qanunlar işləməsə, vaxt gələcək, nə vaxtsa bu qanunlar işləyəcək ölkədə. Bu materiallar, bu sənədlər itibat olmayıb. Hamısı təzdən yenidən qalxacaq üzrə. Onda hərbi prokuror DSX-nın tərkibində 4 nəfərlikdən ibarət olan quldur dəstə, onlar da cəzalanacaqlar. Və mən buradan bir daha cənab prezidentə, vitse prezidentə Mehriban xanıma ünvanlayıram. Bu yetimin, yesirin, yəqin ki, halına yanarsınız. Qeyd edək ki, səsləndirilən fikirlərə görə Kanal 13 məsuliyyət daşımır və qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq.